kırmızı girişten biraz evvel gelen Polatkan'la görüşme için. Buradan kim gelir? Mən Mikail'la beraber. Bəli, dediğim kimi, əsəbi bir oğlan gelecek. Az yaşlı. Rüstəm Qurbanov, Çempionlar Çempionu. Rüstəm, yox, o kadar da əsəbi görmür ama bilmək olmaz. Bilmək olmaz. Her halde bunu az sonra Polatkan biləcək. Başlayaq. Hörmətli hakim, başlayırıq. Təbii ki, alqışlarla başlayırıq. Alqışlarla başlayırıq. Sonuncu qarşılaşma, dördüncü qarşılaşma, hörmətli tamaşaçılar. Bildiyiniz kimi dörd qarşılaşma bugün olur. Bu dördüncüdür. Üç qarşılaşma artıq baş verib. Bu da sonuncu, dördüncü qarşılaşma. Her halde baxaq görək. Bu son qarşılaşmada Polatkan yoxsa çempion? Zurab yoxsa Rüstəm? Hər halda diqqətli olaq və tam qələbəni görəcək. Onsuz da görəcək. Hər halda iki iştirakçıdan birində mütləq və mütləq. Və Polatkan! Polatkan və eləcə də var qüvvəsi ilə başlayan Rüstəm. Rüstəm. Amma hər halda hər iki güc, hər iki qol eyni qüvvədədir. Eyni bir qüvvədədir. Və Zurab, Zurab, Polatkan. Buyurun, nəsə? Uduzmaq palajəndə gəldiysək, çıxıqsa, bu oca uduzmaq deməkdir. Qələbə Zurabındır. Qələbə Zurabındır. Eşq olsun və təkrar görüntüləri hörmətli tamaşaçılarımız görürlər. Hörmətli tamaşaçılar gördülər və ikinci round, Rüstəm. Rüstəm, hər halda... Bundan barışan deyilsən sən. İkinci raunda görə. Baxaq görək. Polatkan və Polat, güclü Polatkan. Görək, indi neyəcək və hörmətli tamaşaçılar. Hörmətli tamaşaçılar, tam diqqətlə. Baxırıq, Rüstəm və Polatkan. Hörmətli hakim tam baxır və... Və Polatkan ikinci, Polatkan bu sənin üçün həll edici ola bilər. Rüstəm. Sən. Çox həyəcanlı bir yarışma. Bu qarşılaşma doğrudan sözün əsr mənasında. Çox həyəcanlı. Sürüşmə baş verdi. Dersək qalxdı. Birinci xəbərdarlıq Rüstəmə. Birinci xəbərdarlıq Rüstəmə. Rüstəm, ehtiyatda ol. Ehtiyatda ol və Polatkan. Polatkan yaman başladı. Biraz da əsəbidir. Məncə mən oyunun əvvəlində, yarışmanın əvvəlində, bu qarşılaşmanın əvvəlində Rüstəmə elə bilirdim. Amma Zurab yox. Zurab çox əsəbidir. Bilmirəm nədən. Amma məncə Zurab sən... Artıq bir qələbəni əldə etmirsən, yəqin ki, ikinci bir balaca çətinlik törədir sənin üçün. Və bu çətinliyi də törədən Rüstəmdir. Rüstəmin gücüdür və Polatkan. Polatkan öz gücünü Rüstəmin gücünə göstərmək istəyir. Çempiona göstərmək istəyir. Və Polatkan. Çempion ləqəbli Rüstəm. Əziz tamaşaçılar və Polatkan ləqəbə və hesab eynidir. Hesab eyni. Buyurun. Hesab 1-1. Polatkan və çempion. Təkrar görüntülər görünəcək indi hazırda. Bir yerdə görəcək hörmətli tamaşaçılar. Artıq görürük biz təkrar görüntüləri. Hesab bərabərdir. Hesab 1-1-dir. 1-1-dir hesab. Alqışlarınızla. Hörmətli burada yerləşən tamaşaçılar, doğrudan çox fəal olan tamaşaçılar, həlledici məqam, dördüncü, bugünə görə sonuncu qarşılaşmanın həlledici raundu gəlir. Həlledici bir raund. Bildiyiniz kimi, iki raundda burada qələbə çalan insan qalib sayılır. Biz baxaq görək bu həlledici məqamda kim olacaq. Və hazırda. Hazırda görürük. Və Rüstəm və Polatkan. Çempion və Polatkan. Və hazırda qalibiyyəti görəcək, amma bilmir hansı iştirakçıdan, hansı yarışmaçıdan görəcək.
El sürüşməsi məncə. Buyurun. El sürüşməsi de bağlamalıdır hələ. Bağlamalıdır. Polatxan, Polatxan çox əsəbidir. Zuraf çox əsəbidir. Üstdən sakit olsa belə, çempion sakit dayansa belə. Təkrar, təkrar görüntülərimiz gedəcək. Görək sürüşmə necə baş verdi. Baxa. Bəli, görürük, görürük. Hörmətli tamaşaçılar, siz də təbii ki görürsünüz sürüşmə necə baş verdi. Bəli, hazırda, hazırda əllər bağlanır. Baxaq görək, baxaq görək. Hörmətli tamaşaçılar, əllər bağlanana qədər mən hazırda istəyirəm Qol Güləşi Federasiyasının telefon nömrələrini, ofisinin telefon nömrələrini sizin nəzərinizə çatdırım. Çünki hər hansı bir sualınız olarsa istənilən anda siz federasiyamıza, yəni Qol Güləşi Federasiyasına zəng edib istədiyiniz məlumatı ala bilərsiniz. Mən əminəm ki, hazırda mütləq istəyirsiniz ki, bir məlumat alasınız. Mən onu da deyim ki, mənim yaşadığım ərazidə, mənim işlədiyim ərazidə o qədər istər qızlı oğlanlı, o qədər şəxslər var ki, mənə müraciət edirlər ki, biz necə əlaqə saxlayaq, həvəs göstərilə bu idman növünə. Beləliklə, mən telefonları sizə xatırladacam, telefon nömrələrini. 497-47-50 497-47-50-yə hər bir zaman sabahdan etibarən, yəni bugünə zəng eləyə bilərsiniz, artıq gecə sabahdan etibarən mütləq zəng eləyin, əlaqə saxlayın, məlumatı əldə edin. Və biz başlayırıq, və başlayırıq, hörmətli tamaşaçılar, siz də diqqətli olun, və başladıq, və başladıq. Bəli, Zurab, əsəbi Zurab, bəli, bugündən mənə görə Zurab bugün çox əsəbidir, mən heç vaxt Zurabı belə bir əsəb aldı görməmişdim. Və bəllədici məqam, Rüstəm Qətiyyən, çempion Qətiyyən. Birinci məncə xəbərdarlıq oldu. İkinci xəbərdarlıq Zuraba. Zuraba. Əsəbi Zuraba birinci xəbərdarlıq. Mən doğrudan belə görməmişdim heç vaxt Polatxanı. Alqışlayaq iştirakçılarımızı ki, hazırda yenidən başlasınlar. Başlasınlar yarışa, möhtəşəm yarışa. Hörmətli tamaşaçılar, bax siz də, siz də vaxtı ilə, bax belə bir səhnədə yarışmaq istəyir, siz də mütləq əlaqə saxlayın ofisimizdə. 497-47-50, 497-47-50-yə zəng edib öyrənirsiniz bizdən hər bir məlumatı. Bax belə bugün burada yarışmaq üçün, Polat Xan və Çempion kimi yarışmaq üçün, Zurab, Zurab var qüvvəsi ilə, var qüvvəsi ilə Çempiona qalib gəlmək istəyir və Rüstəm, Rüstəm. Zaldan kifayət qədər tamaşaçılarımızı dəstəkləyirlər. Dəstəkləyirlər və görək həllədici məqam üçüncü raundda kimdir, kim qalib gəlir. Çox möhtəşəm bir yarışmadır bugün hörmətli tamaşaçılar. Doğrudan möhtəşəm bir yarışmadır və qələbə Polatxanındır. Polatxanındır qələbə. Təkrar görüntülər gedəcək bu möhtəşəm qələbəni, bu möhtəşəm qarşılaşmanı tamaşaçılar bir daha.